Ötən gün doğulduğum qırmızı bazardaydım. Məktəb yaşında tez-tez getdiyim yuxarı isə indi təmas xəttidir. Dostum Miçurinlə kəndlər arasındakı yolda dayandıq və diqqətlə meşəli üfüqünün altındakı səngərlərə baxdıq. Teleqraf.com xəbər verir ki, bu sözləri separatçı polkovnik leytinant, saxta qurumun, saxta ordusunun sabiq mətbuat katibi Senor Asratyan bildirib. Onun sözlərinə görə, hislərini anlayan dostu Miçurin onun qolundan tutaraq qulağına pıçıldayıb ki, səngərləri görürsən, amma sən kəndlərdən gedərkən Şuşaya girişdəki sütunu görürsən, bunu eşidən kimi xidmətdən istefa ərizəsini təqdim etməyi düşündüm, amma sonra xatırladım ki, 5 ayım qalıb. Qeyd edək ki, saxta polkovnik leytinant Şuşanın girişindəki sütunda Azərbaycan və Türkiyə dövlət bayraqlarının asılmasını nəzərdə tutur.